yaşasın istila, bir mar yaşasın istila, yaşasın istila, yaşasın istila, Bugün Demokratiya 1918 hərəkatı üzvləri 1 may Beynəlxalq Əməkçilər Günü münasibətilə Azad Fəhlə Heykəlinin qarşısında işçi hüquqlarının pozulmasına görə etiraz aksiyası keçirməyə cəhd ediblər. Onlar bu aksiyanı can təhlükəsizliyi, iş təminatı, hüquq və azadlıqları tam şəkildə qorunmayan kuryerlərə həsr etdiklərini bildiriblər. Aksiya iştirakçıları əraziyə gələn polis əməkdaşları tərəfindən saxlanılaraq xidməti maşınlarla ərazidən uzaqlaşdırılıb. Bugün bildiyimiz kimi bir neçə gündür ki, kuryer işçiləri öz haqlı tələbləri üçün səslərini uzadırlar. Lakin onların səslərini hələ də eşidənlər yoxdur. Bugün həm Beynəlxalq Əməkçilər Günü münasibətilə, həm də ki, Azərbaycanda işçi istismarının bu həddə gəlib çatması münasibətilə biz bugün 1 may işçi aksiyası qeyd edirik. İşçilərin hüquqlarını müdafiə etməyə çalışırıq. Bildiyiniz kimi həm də kuryer işçiləri bir neçə gündür öz haqlı səslərini duyururlar. Onların can təhlükəsizliyi, iş təminatı, eyni zamanda hüquq və azadlıqları tam şəkildə qorunmadığı üçün bu aksiyanı onlara həsr etmişik. Bot kuryerləri və bot kuryerlərini buradan müdafiəsi üçün aksiya təşkil etmişik. Bununla yanaşı biz Beynəlxalq Əməkçilər Günü münasibəti ilə bütün əməkçiləri, bütün işçiləri öz hüquqlarını müdafiə etməsi üçün bundan sonra mütəmadi olaraq 1 mayda aksiyalarda iştirak etməyə və öz haqlarını, öz haqlı tələblərini tələb etməyə dəvət edirik. Yaşasın 1 may! Yaşasın 1 may! Yaşasın 1 may! Məhv olsun istismar! Yaşasın 1 may! Yaşasın işsizlər! İstismara son! İstismara son! İstismara son! İstismara son! İstismara son! Yaşasın işsizlər! 1 may! Yaşasın işsizlər! Yaşasın işsizlər! Yaşasın istismara son! Açıklama verebilirsin zahmet olmasa.
Saxlanılanlar hara aparılıb? Hansı bölmə aparılıb? Heç kim saxlanılıb. Bəs hara aparıldı onlar? Hara aparıldığı barədə bilmək istəyirik də. Hansı polis bölməsinə aparılırsınız? 54, 54.